Bu yaxınlarda Chesapeake körfəzi üzərində uçan batareya ilə işləyən dron təcili tibbi ləvazimatlar çatdırıb. Maşınla bu 2 saat yarım çəkərdi, amma dron bu yolu 20 dəqiqədə qət edib. Hər kəs, xəstəxana, biz, Federal Aviasiya Administrasiyası, ştat, hər kəs məmnun idi. İndi biz daha çox işlər görə bilərik. Now we can start stretching the boundaries and going to do more in the future. Bu Maryland Universitetinin tədqiqatçıları tərəfindən aparılmış bir sınaq olub. Amma zəlzələ və ya daşqın kimi əsl fövqəladə vəziyyət nəticəsində xəsarət alan insanın həyatının onlarca kilometr uzaqlıqda olan dərmandan asılı olduğu bir mənzərəni də nəzərə almaq lazımdır. Tədqiqatçılar deyir ki, bu məsələnin ən yaxşı həll yolu dronlardır. Amma bunun qarşısında da bəzi normativ maneələr durur. Qaydalara əsasən dronları gözdən uzaq məsafələrə uçurmaq olmur, amma əslində onlar gözdən uzaq, uzun məsafələr uçanda daha effektli olur. Dronlar və təyyarələrin toqquşması kimi bir neçə insidentdən sonra Federal Aviasiya Administrasiyası dronun hər zaman onu idarə edən şəxsin gözünün önündə olmalı olduğuna dair qayda tətbiq edib. Dronlarla bağlı bu və bir sıra digər qaydalar onların uça biləcəkləri məsafəni məhdudlaşdırıb. Chesapeake körfəzində aparılan tibbi ləvazimatların çatdırılma sınağında dronun arxası ilə helikopter uçmalı olub. Qaydaların yüngülləşdirilməsini gözləməyə davam edərkən, tədqiqatçılar dronlardan istifadəni genişləndirməyin yollarını araşdırırlar. Bizim diqqət verdiyimiz bir məsələ də orqan çatdırılmasıdır. Hazırda orqanlar daim insan tərəfindən müşahidə olmalıdır. Dronlarla bunu etmək mümkün deyil. Biz isə bunu və soyutma sistemini necə adlaya bilərik deyə düşünürük. Bu məqsədlə tədqiqatçılar bir neçə rotoru və ya benzinlə işləyən mühərriyi olan daha ağır yük daşıya və daha böyük məsafə qət edə biləcək böyük dronları sınaqdan keçirirlər. Onlar qanunlar dronlardan daha geniş istifadəyə icazə verdiyində bu cür dronların artıq hazır olmasını istəyirlər.